Bir məsələlə də bağlı danışacağım. Bilirsiniz ki, e, bu son yayılan xəbərlər baş prokurorluq, əslində baş prokurorluq yox, başı prokurorluq. Yəni ona baş prokurorluq demək biraz utanc olar. Başı prokuror, yəni başının prokuroru. Da demirəm də nəyinin başını. Başının prokuroru. Götürüb qərar çıxardıblar. O kimi cinayət işi qaldırıblar bu xaricdə yaşayan Sevinc Osman qızı və digərlərinə qarşı. Mən başa düşə bilmirəm. Yəni ölkəni dağıdan, ölkəni talayan, ölkəni zəlil günə qoyan, ölkəni pis günə qoyan adamlar, yəni əlini qolunu sallayıb gəzir, 500 milyonluq maşında gəzir, qolunda 2 milyonluq saat. Yəni anlamıram mən. Xaricdəki sizə qarşı söz deyəni niyə cinayət işi qaldırırsınız ki? Tək onlar deyil, mənə də, digərlərinə də, o blogerlərə də. Yəni niyə ki? Niyə ki? Başa düşənmədim mən. Dövlət çevrilişi deyir. Nə dövlət çevrilişi? Dövlət var Azərbaycanda çevirək. Hə? Dövlət olan bir millətin 5 milyonu ölkəni tərk eləyər. Dövlət var Azərbaycanda. Azərbaycanda bir çətə var. Terror çətəsi. İlham Əliyev, Mehriban Əliyeva. Vilayət, nə bilim, baş prokurorluq, başı prokuror, başının prokuroru, Kamran Əliyev, arvadı qızı fahişə uğraş, Vilayət Evazov, nəsli arvadı qızı fahişə uğraş, İlham Əliyev. Burada bir terror təşkilatı var. Hansı dövlət? Nə dövlət? Nə dövlət? Başa düşənmədim mən. Hə, sizi devirməyə deyirsinizsə, bəli, devirəcəyik. Açıq deyirik. Gizlətmirik ki. Siz İlham Əliyev, Mehriban Əliyeva, Vilayət Evazov, Əlin Ağayev və digərləri bu terror təşkilatını devirəcəyik, bəli, sizi devirəcəyik. Açıq deyirik də. Mən də deyirəm də, digərləri də. Əzə veririk, bəli, sizi devirəcəyik. Sizi devirəcəyik. Sizin bizdən işğal elədiyiniz dövləti sizdən alacağıq, bəli. Bəli, sizi devirəcəyik. Nə dövlət? Dövlət nədir? Dövlət var Azərbaycanda. Dövlət işğal olunurdu. Biz dövlətin işğaldan xilası üçün çalışırıq. Siz işğal eləmişsiniz, İlham Əliyev. Dövlət adında mənim adımdan gedib yalan danışırsan sən İlham Əliyev xaricdə. Ki, Azərbaycan xalqının haqqı nədir? Bərpa olur. Azərbaycan xalqının sərvətləri xalq arasında ədalətli şəkildə bölünür. Mən görməmişəm. Və mənim kimi milyonlarla insanlar görməyib bunu. Milyonlarla. Yalan danışırsan sən. Niyə? Çünki bizim dövlətimizi işğal eləmişsən. İşğal eləmişsən, öz xeyrinə istifadə edirsən. Xalqın zəfərini belə işğal elədiniz. Zəfərini 44 günlük müharibədə cəmaatın balaları can qoydu. Zəfər qazandı, onu da işğal elədiniz. Onu da istismar elədiniz. Onu da öz xeyrinizə istismar elədiniz. Böyle biz sizi devirəcəyik. Açıq və net. Alman da bilsin, Fransız da bilsin, Rus da bilsin, İran da bilsin, Allah da bilsin, hamı bilsin, hamı. Hamı bilsin. Biz, siz, şeytan, fitnə, alçaq rejimi devirəcəyik. Siz alçaq xain Əliyevlə rejimini devirəcəyik. Bu dövlət deyil ki bu. Bu dövlət deyil. Yəni dövlət çevrilişi ilə qalxıb orada nədir o xaricdə yaşayan Sevinc Osman qızı, digər o nədir o Abid, sonra o digərlər də var. Və digər blogerlər deyil, mənim özümü də. Yəni nə dövlət? Dövlət nədir? Hansı dövlət? Anlamıram mən. Dövlət dediyinin qanunu şah olar. Dövlət dediyinin onun sütunları olur. Sütun qanundur. O qanun işləyirsə, orada o sütun işləyəcək. Dövlət görəcək ki, dövlət var. Mesela Almaniyada dövlətin olduğunu görürsən. Heyvana verdiyi dəstəyi, dəyəri insana da verir. Bitkiyə də verir. Hamına. Hamıya. O günlərin bir Alman dostum var. Görürəm ki, özünə təzə ev alıbdı. Görürəm evin qabağında, tanıyıram, mən bilmirdim ev alıbdı. Neyse, küçədən gedirdim, gördüm ağac əkir. 3 dənə ağac gətiribdi. Belə 1 metr yarımlıq belə. Əkir. Bunu da tanıyıram da mən. Thomas dadı. Getdim, görüşdüm falan. Hətta oturduk bir kofe içdik. Deyirəm ki, bu ağacı niyə əkirsən? Oradan ev alıbdı. Mənim xəbərim yox. Deyir ki, mən ev almışım. Bankla götürübdü. Özü də işləyir yəni, iş adamıdır. Ağac əkir. Deyirəm ki, Thomas, bu ağacı bura niyə əkirsən ki? Deyir, məcbursan. Yəni yerdən ev tikirsən, ev. Sən orada məcbur 3 dənə ağac tikməlisən, ən aşağısı. Dövlətin qanunu deyil bu. Məcbur. Tikmirəm deyə bir şey yoxdur. Gör dövlətlə xalq necə işləyir ki? Təsəvvür edirsiniz. Alman xalqı ilə dövlət gör necə işləyir. Dövlət deyir ki, sən orada 3 dənə ağac əkməlisən. Səbəb nədir? Üçünü sən ək, üçünü mən, üçünü o birisi gör nə deməkdir? Gör nə deməkdir?
Biz təmiz nəfəs alacağıq. Bitkilərə xidmət edirik. Dövlət xalqla işləyir kişi. Amma Azərbaycanda necədir? Meşələri qırırlar, dağıdırlar, yandırırlar, məhv edirlər. Gül kimi meşənin içində olan başımızı bütün ağaçların qırdılar, darmadağın elədilər. Hara baxsan betondur Bakı. Hara baxsan betondan. Ağac qalmıyor Bakıda. Yuxarıdan bir baxmışsınız şəkilə Bakıya. Yəni köhnə şəkilə də təzə şəkilə də baxmışsınız. Elə Bakı olar ha. Bakını nə görə qoydunuz? Meşənin içində olan gözəl Bakını lütdədilər, hepsi günə qoydular. Bəs bizim dövlətimiz varsa belə eləyərdi. Deyirsiniz dövlət çevirmək. Dövlət nədir? Siz çevirəcək. İlham Əliyev, Mehriban Əliyeva. Siz terrorçu, xain, alçaq, pozğun, korrupsiyanır, namussuzları devirəcək, bəli. Devirəcək. Nə olur olsun zəlzələdən, bəlbələdən, nə olur olsun siz gedəsiniz. Bunun başqa yolu yoxdur. Bunu biləsiniz. Dövlət nədir? Dövlət var ya. Dövlət nə zaten var bunların? Oğraş yığına oğraş.